Olar ümumiyyətlə bu ər söhbətini bağlayaq. Bu sözlər müğənni Zemfira İbrahimovaya məxsusdur. Tolik aparıcısı olduğu hər şey daxil verilişində mətbuatda ifaçının həyat yoldaşı ilə aralarında yaşanan məsələ ilə bağlı sual verib. Deyirsən ki, ərin sənə xəyanət etməz. Bu sözü haradan demisən? Zemfira sualdan əsəbləşib və Tolikin sözünü yarımçıq kəsib. Ay qardaş, vallah mən artıq efirlərdə bilmirəm nə danışım ki, düz çıxsın. Ailə haqqında sual verirlər, danışanda da pis oluram, danışmayanda da. Mənə sual veriblər ki, anar sənə xəyanət etsə nə edərsən? Mən də söylədim ki, alaram saçından, ayağımın altına qoyaram. O sözdən sonra yazdılar ki, anar Zemfiraya xəyanət edib, mən o qadını döymüşəm. Xatırladaq ki, bir neçə ay bundan əvvəl Zemfira İbrahimovanın idmançı həyat yoldaşı Anar Heydərov idman zalında tanış olduğu Lamiyə adlı xanıma qırmızı rəngdə avtomobil hədiyyə edib. Məsələdən xəbər tutan Zemfira mağazaya gedərək qızı döyüb və avtomobili əlindən alıb.